Salam, hər vaxtınız xeyir, hörmətli səhifə üzvlərim. Bugünkü bizim mövzumuz ekranda gördüyünüz kimi, avtomobildə mebel satarkən əldə olunan gəlir vergi məcəlləsi baxımından necə tənzimlənir? Mövzudu və artıq yeni il ərəfəsidir və belə halların küçələrdə daha çox müşahidə olunduğunu görmək olar. Bu baxımdan Mövzu da buna uyğun qeyd etmişəm. Ekranda gördünüz kimi vergi orqanının qeydinə əsasən bu ağ sahibkarlığ fəaliyyəti hesab olunur və şəxs bunun üçün hansı addımlar atmalıdır ki, əldə etdiyi gəlir qanuna uyğun olsun. Ölkə məcəlləsinin 16.1.9-cu maddəsinə uyğun olaraq qəbs həld etməlidir. Buna əlavə gördüyünüz kimi burada qeyd olunub ki, nəzarət kass aparatı tətbiqi etmədən də bu fəaliyyətə həyata keçirilə bilər. Yəni qeyd etdiyim kimi mədaxil qəbzi ilə Digər hal isə xüsusi fərqlənmə nişanı olmalıdır. Həmən şəxsin avtomobili ilə. Bunun üçün misallarla bunu izah edim. E, təsəvvür edək ki, Arif adlı şəxs VAZ 2107 markalı avtomobili var. Cari vergi uçotunda durub bön almalıdır. Onun mülkiyyətində olan avtomobil ee televez yüklərinin daşınmasında istifadə etdiyi üçün xüsusi fərqlənmə nişanı almalıdır. Yəni həmin maşının xüsusi fərqlənmə nişanı olmalıdır. Və digərə qatmışam. O ekranda gördüyünüz kimi digər rayondan başqa rayonuna meyvə aparıb satmaq istədikdə mədaxil qəbz ol olduğunu və bu mədaxil qəbzini əldə etmək üçün maliyyə nazirinə müraciət etmək lazımdır və ya maliyyə nazirinin saytında gördünüz kimi link var burada. Bu linkə daxil olaraq hansı fiziki və ya hüquqi şəxslər belə bir eee yəni ciddi zəbat blankları hazırlaya bilər, onların siyasəti qeyd olunub və Arif adlı şəxs vergi uçotunda durur, xüsusi fərqlənmə nişanı alır, mədaxil qəbzini əldə edib, artıq hissəlilən rayonundan hissəlilən yerə meyvə və tərəvəz daşıyıb küçə ticarəti ilə məşğul ola bilər. Və küçə ticarəti ilə məşğul olduqda mədaxil qəbzini alıcıya təqdim etməlidir. Qeyd etdiyim kimi nəzarət kasa aparatı da əldə etməklə bu fəaliyyətə həyata keçirə bilər. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağ olun. Qalın.